Vəhəm yoluxma sayındakı son duruma həm də vaksinasiya prosesinə gəldiyimiz bu nöqtəni ə, indi biz müzakirə edəcəyik. Bu məsələ ilə bağlı İctimai Sağlıq və İslahatlar Mərkəzinin mütəxəssisi Vəfa Ağayeva ilə bir canlı bağlantı yaradırıq. Vəfa xanım axşamınız xeyir olsun. Hoş gördük sizi. Hə, axşamınız xeyir olsun. Hoş gördük dəfəxanlıq rəqəmlər son təxminən 10 gündür ki, 2000-2600 civarında dəyişir. Yəni yoluxmada gündəlik artım 200, 300, bəzən 500 nəfər təşkil edir. Sizcə bu rəqəmlərə nəzər yetirsə deyə bilərsiniz ki, bu rəqəmlər 2000-ün üzərindən çıxdıqdan sonra nisbətən yoluxmadakı sürət azalıb, yoxsa vəziyyət tamamilə fərqlidir? Doğru qeyd elədiniz. Artıq bir ayda, bir aya yaxındı ki yoluxma sayıları sürətlə artdı və 2000 keçdi. Amma deməyiz ki bu artıq ə, sürət azalıb, çünki bu kifayət qədər yoluxma sayında artım gördü. 2700-dən yuxarı yoluxma sayı var artıq bu günə olan göstərici. Ə, çox təəssüf ki, göstərici bu qədərdir. Düzdür, 2000-ə qədər olan göstəricilər sürətlə artdı, daha sonra bir az az da olsa yavaşlama hiss elədi. Amma bu yoluxma sayları artıq 2000-dən yuxarı olanda kifayət qədər saydır, böyük saydadır. Yəni gördüyünüz kimi xəstə sayları, aktiv xəstə sayları da kifayət qədər çox dalazdır. Belə. Bir məsələ də maraqlıdır bizim üçün. Bu günki rəqəmlərin sizcə neçə faizi Britaniya şahamının payına düşür? Çünki məlum məsələdir, bu Britaniya şahamı 70% daha çox yol xucudur. Bundan əvvəl də bir sıra müzakirələr aparmışıq ə belə bir biz bilirük ki artıq əvvəlki ştamdan başqa Britaniya ştamı Azərbaycan da hal-hazırda mövcuddur. Bu artıq aşkarlandı, amma bunun neçə faizini gündəlik olaraq ə, aşkarlamaq mümkün deyil. Yəni, çətindir aşkarlamaq ki, neçə faizi Britaniya ştamıdır, neçə faizi digər əvvəlki ştamlardır. Yəni bu heç bir ölkəyə daparmaq çətin olur. Çünki bu qədər ə, vacib ə, mübarizə şəraitində bir də hansı ştamlara qədər olduğunu aparmaq çox çətin başa gəlir. Ə, amma hal-hazırda bilirik ki Britaniya şitamlar və e, pandemiyanın gedişatından, yəni özünü aparmasından da hiss edə bilirik ki, yəni e, əvvəlkindən daha fərqli xüsusiyyətlər görürüksə, demək ki, şitam hal-hazırda mövcuddur Azərbaycan da. Bətdir, e, yəni. Bəli bəzi ölkələrdə, xüsusən bəzi Avropa ölkələrində bu Britaniya ştamının əhalinin nə qədər faizinə faizini belə deyə yoluxdurduğu ilə bağlı məlumatlar Tə, təbii ki, burada yenə də konfliktli məq məqam bundan ibarətdir ki, sizin qeyd etdiyiniz məsələ hər bir insanın koronavirusa yoluxub-yoluxmaması araşdırmaqla paralel hələ onu analizlər aparmaq və digər məsələlər təbii ki, bu böyük əziyyət tələb edən məsələdir və bir məsələni nəzərə alsaq ki, bu yoluxma sayındakı sürəti artma fevralın 1-dən məktəblərin fəaliyyət göstərir göstərməsi göstərilir. Yəni buna səbəb kimi göstərir. Təbii ki, burada səbəblər fərqli-fərqlidir, həm də ictimai nəqliyyat məsələsi var, kafe-restoran və digərləri. Əgər məktəblərə baxsak, hazırda məktəblərdə vaksin vaksinasiya prosesindən keçənlərin sayı 50%-in üzərindədir. Sizcə müəllimlərin neçə faizi peyvəndlənildikdən sonra dərslərin ənənəvi şəkildə fəaliyyəti davamlı ola bilər, yoxsa burada təkcə məktəblərin içərisindəki peyvəndlənmədən söhbət gedmir? siz doğru qeyd elədirsiz. Demək ki, bütün dünyada qəbul olmuş, artıq bu qərarı veriblər və həmçinin Azərbaycanda biz də bunu gördük ki, daha çox yoluxma halları məktəblər, təhsil müəssisələri açılanda daha çox müşahidə olunur. Davəddə bu müzakirəsini aparmışdıq, çünki xüsusən də kiçik yaşlı məktəb aşağı sinif uşaqlarında daha çox yoluxma zəncirində xüsusi rol oynayırlar. Çünki onlara gigiyenik qaydalar və ya respirator qaydaları böyüklərdəki kimi aşılama o qədər də asan dolmur. Ə, bu hətta deyərdim ki, ə, ictimai nəqliyyatdan da daha təhlükəli hesab eləyə bilərdim yoluxma zəncirində iştirakına görə. Çünki ə, məktəbdə olan müddət o 15 dəqiqə, 20 dəqiqə ilə ə, yəni insanların bir-birinə kontakti, uşaqların deyə bilərdim kontakti və yaxud tədris təsdimçilərin kontakti 15-20 dəqiqə ilə kifayətlənmir. Uzun müddətli bir yerdə olurlar və, və bunların daha çox yoluxma ehtimalı daha böyük olurlar və digər verdiyiniz suala ki, münasibət olaraq gətirə bilərəm. Ki, bəli, təhsili istəklərinin artıq müəyyən bir hissəsi vaksinasiyə cəlb cəl olundu. Ümumiyyətlə təkcə təhsili istəklərinin deyil, bütün cəmiyyətin 70-80 faizi vaksinasiya olunsa, hər hansı bir mətbəlləşdirmədən biz mətbəlləşmədan geri çəkilməy yol verə bilərik, yəni çünki yalnızcə məktəbdə olanlar təhsili işçiləri vaksinasiya olunurlar lakin uşaqlar və hətta uşaqların allergiyaları hamısı vaksinasiyə cəlb olunmuyurlar. Və əgər ki müəllimət vaksinasiya olmuşdusa, əgər ordakı uşaqlar bir-birlə öpüləcəklərsə yəni koronavirusu, yəni bu da düşünülməlidir. Ona görə ümumi cəmiyyətin 70-80% vaksinasiyə mütləq olbunmalıdır. Ən azı Bəli, bəli, bəli. Və əgər nəzərə alsaq, ümumiyyət də bu, yaya kimi əgər əhalinin 80%-inin vaksinasiya prosesindən əgər keçərlərsə, vaksin vurdurulması reallaşarsa, biz hansı effektləri müşahidə edə bilərik? Baxın, bu məsələdə hansı məhdudlaşdırıcı tədbirlərin götürülməsi məsələsindən söhbət gedir, əvvəlki təcrübəyə nəzər alaraq. Və hazırki mənzərəyə baxdıqda 3 ay 1 milyonun üzərindədir bu Hı. hədəfə çatmaq üçün mövcud problemlər nədən ibarətdir və vaksinasiya prosesində? Eee, bəli, belə planlaşdırılıb ki, yaya qədər əhali 70-80% vaksinə səlğəb olunsun və bu yolda müəyyən işləri həyata keçirə digər kimi baxıram. Baxdığım kimi olaraq vaksinin Azərbaycanın dövlətə gətirilməsi, ölkəyə gətirilməsi təmin olunur ki, arası kəsilməsin vaksinlərin. Və ə. qeyd edə bilərəm ki, vaksinin sürəti əvvəllər nisbətən artmışdı və ə, artıq bugünkü rəqəmlərdən çox uzağa getmədən 10-15 gün əvvəlki gündəlik vaksinasiyaya cavab olunan şəxsləri müqayisə etsək, görərək ki, kifayət qədər artım var. Bu da insanlar arasında maariflənmə və insanların artıq vaksinasiyaya etibar ilə əlaqədar deyə bilərəm ki, yəni və bir də birisə bir, bir ismində də qorxu ilə əlaqədar, məsələn, ailə üzvlərində və yaxud da digər yaxınlarında e, ölüm halları müşahidə olunan və yaxud da həddən çox ağır keçirən insanlar, daha çox xüsusən də yaşlı qrup insanlar, əhalinin yaşlı qrupu Vaksinasiya daha tezcəl olunur, artıq məyllənirlər. Daha əvvəlsə vaksinasiya birmənalı olaraq qəbul olunmurdu. Vaksinasiya gəlməmişdən, vaksin öz ölkəyə gəlməmişdən öncə və ilk tətbiq olunan dövrlərdə könüllülük daha az idi, yəni belə deyə bilərdim. Amma artıq insanlar maariflənmə əsasında qəbul edirlər ki, pandemiyadan qurtulmaq üçün yeganə yol vaksinasiyadır. Belə. Vaxt qaramı son olaraq sizdən bir məsələ ilə bağlı fikrinizi öyrənmək istəyirdim. İctimai Sağlıq və İslahatlar Mərkəzinin bir nümayəndəsi olaraq bu gün dünya mediasında bir çox xəbərlər çıxdı ortaya. Vaksinlərin qiymətləri məsələsi Hı. və bununla paralel də daha çox maraq kəsb edən məsələ vaksinlərin bərabər bölünüb bölünməməsi mövzusu. Bu baxımdan necə fikirləşirsiniz? Qlobal miqyasda bütün ölkələri nəzərə alaraq vaksinlərin qeyri-bərabər bölünməsində səbəblər nələrdir? vaksinlərin qeyri-bərabər bölünməsinin müəyyən fərqli səbəbləri var ya. E, bunun yəni bu siyasi mövzular da, daha bəzi e, yerlərdə, bəzi yerlərdə digər mövzular var. Əslində e, strateji əsasən vaksinasiya strategiyasının əsasında və insan hüquqlarına əsasən ümumiyyətlə bütün dünyada vaksinasiya bərabər şəkildə e, paylanmalıdır, yəni bərabər şəkildə təmin olunmalıdır. Bir ölkənin çox vaksinlə təmin olunması, bir ölkənin az vaksinlə təmin olunması yol verilməsal olmalıdır əslində. E, və ümidvaram ki, irəliləyən dövrdə bütün dünya əhalisi hansı ölkə olmasından aslı olmayaraq bərabər şəkildə vaksinlə təmin olunar və bilirəm ki, üç qurumların da dünya səviyyəsində digər qurumların deyirəm istəkləri bundan ibarətdir ki, bütün dünya əhalisi bərabər şəkildə vaksinasiyə təmin olulsun. Əgər onsuz da bəzi ölkələr vasitəsilə təmin olunsa, bəzi də ölkələr isə vaksinasiyə təmin olunmasa, pandemiya ilə qalib gəlmək haqqında düşünmək belə çətin olacaq. Çünki bütün dünya əhalisi eyni vaxtda bu vaksinasiya tətbiq olunmalıdır.